Seydehpas Tank kanalından herkes selamlar dostlar. Bu günlerim yeni bir Tank Online videosuyla sizlerle bir yerdeyim. Bu arada bu hesabı mənə təmin etdiyi üçün xüsusilə Orxana buradan öz dərin təşəkkürlərimi bildirirəm. Sizlər də aranızdan yazanlar oldu oyun hesablarını. Onlara da çox dərin minnətdarlığımı bildirirəm. Biraz hesabı sizlərə göstərmək istəyirəm. Bu arada mənə çox yardımcı oldu. Sizlərə bir yerdə konteyner açacağım. Bir də 3 ədəd gold salacağım oyunda. Çox maraqlı videolar ümidvaram. Gəlin sizlərə bir hesabı da göstərim. Gördüyünüz kimi tankların çox hissəsi, yəni MK7-dir. Sadəcə aralarında Malot, Smokey, Striker, Magnum, bir de Gauss. Yani bu 5 tank MK7 değil, diğer bütün tanklar MK7'dir. Korpus hissəsinə keçəndə korpusların hamısı MK7'dir. Drone hissəsindən de Brut dronumuz var. Ne işe yarayır? 1.9 qalxandan deyorsun koruyur, səhv etmirəmsə. Qorumalardan, Grom'dan qoruma var MK7, Shaft'dan qoruma var MK7, bir de Agnomiot'dan qoruma MK4 var dostlar. Kraska hissəsinə gələndə çox qəşəng kraskası var, dəyişmək istəmirəm, amma buna baxacağım. Bir də bu necə görsənə görə. Mənim elə olduğu deyəsən daha qəşəng görsənir. O, burada daha da qəşəng kraskalar var. Bu daha çox hoşuma gəldi. Burada belə birisi də var, görək bu necə bir şeydir. O, dostlar, bu daha qəşəngdir. Bunda qalsın. Və dostlar, gəlin keçək sizlərlə bir yerdə konteyner açılımına. Konteynerlardan burada 5 tane konteyner var. Bu konteynerdən yoxdur. Birinci konteynerlə başlayıram, görək inşallah çox yaxşı şeylər çıxar. Aha, konteyner. 5'ini birden açmayacağım, tek tek açmağı düşünürüm. Ümid edirəm, mənə hesabı verdi, mən de ona qəşəng bir şey çıxarda bilərəm. Və birinci konteyneri açaraq başladıq. Aha, o 10 gold çıxdı millət. Bilmirəm nə dərəcə yaxşıdır, amma məncə gold yaxşı bir şeydir. Ümid edirəm, özündə xoşuna gəlir, amma daha çox kristal çıxsaydı daha çox sevinərdim. 100 min falan kristal çıxmasını gözləyirəm. Bunu bağlayaq, yenidən açaq bir dənəsini. 125 tane mina çıxdı, bu da heç sizə xoşa gələn olmadı. Bir dənə də açıq görək, 125 sürət çıxdı. Aha, bir dənə yaxşı şey ver görək də, yəni 50 bateriya çıxdı, yəni də belə iş görər kim bir şey. Bu bateriya, ay da millət, pis oldu. O qədər də yaxşı şeylər çıxmadı. Amma eybi yox, nə eləmək olar, gəlin bir yerdə oyunumuza keçid alaq. Və millət oyuna başladıq. Burada Magnum bir de Titan silahı seçildi. Heç əlləmədim. Yəni nə var isə ona davam edirəm. Aha. Gəl görək, gəl görək. Oy, oy, oy. Yəni bu kadar tez öləcəyimi düşünmürdüm. Ama freeze'dən qorumamız da yox idi. Yəni bir dənə səs də biraz azalacağam. Səs oyunda çox gəlirdi. Mouse'u da bir kənara aldım ki sizləri narahat eləməsin videoda. Bu arada o Titan'ın qoruması bildiyim qədərindən qalxandır. Yəni qalxan ərazisi verə bilir. Bu Titan çox yavaş hərəkət edirmiş. Uca öyrəşmişdim sürətli tankları. Titan yavaş olduğuna görə biraz qəribə gəldi. Tam öyrəşməmişəm. Bu arada Magnum silahına da öyrəşməmişəm. Ümid edirəm adını səhv demirəm. Magnumdur bu silahına da səhv etmirəmsə. Gəlin gedək rəqiblərə tərəf. Aha. Gəl görək, gəl görək şaftdan qorumamız var özdə. Of, millet bunun başına pis fırlanır. Yani bildiğiniz başı fırlanmağı bilmir bu tankı. Biraz daha devam edeceğim. Eğer alınmazsa başka tanklara keçeceğim. Çünkü sevmedim bu silahı, Magnum silahını. Çünkü çok çok yavaş fırlanır. Yani başı bildiğiniz qabağımdan kaçan birisine hiçbir şey eləyemem. Burada bir de mina koyacağım. Gold'u hele ki salmayacağım. Bu bizim minalardı. Problem eləmir. Aha, gel görək. Gel görək dostum. Canınız. Gel onu vuraq oradan. Ayda bildiğiniz bu silah can yemir axı. Yani bu silahı necə oynuyorsan Orxan? Buradan mənə də desəydin yaxşı olardı. Çünki bu silahla heç oynaya bilmədim. Oy oy oy, ham bildiğiniz mənə hücuma keçib. Yani deyirsən ən yaxşı tərəfi qalxanın olması. Qalxanın içində deyən başla bitməyə cəmatı. Başqa tərəfi yoxdur yani bildiyim qədərilə. Burada kimsə mina qoyub bu arada. Minadı gördüm oradan. Aha freeze gəlir, freeze gəlir. Gəl görək freeze. Of, dondurdu. Donduranı vəbşə hərəkətləmək olmur. Bu tankı dəyişəcəyəm. Bu tankı heç sevmədim. Rikoşeti götürək. Rikoşet görək necə olacaq. Köhnə tanklardan biridir. Burada diktator da dəyişməliydim. Yaddan çıxdı. Oo, yaşlı radiator. Qəşəng. Bunu sevdim. Bu işi sevdim. Cidden sevdim. Aha, burada nə var? 2 götürək. Bir də 4 götürəcəm. Yox, çıxın qabağımdan. Görün necə çıxırsınız. Gəl görək. Gəl görək, gəl görək, gəl görək. Nə oldu? Gəldi, nə oldu? Qorxdun? Elə qorxarsan yani. Freeze arxadan gələcək, Freeze. Sən bittin yani.
Frizi vurduk. Yox, başqası vurdu, amma eybi yox. Gəlin görək mənim ərazimə kim girə bilər. Kimin duxusu var yəni mənim ərazimə girməyə. Bu arada öz ərazimdən çıxıram, çünki artıq lazım deyil. Heç kəs mənim ərazimə girəcəyini düşünmürəm. Gərək oyuncuların çox olduğu bir tərəfdən girim. Burada rəqiblər nə azdı belə. Aha, gəl görək. Freeze, freeze. O arxadan keçəcək o. O bitdi və axır arxadan gələcək. Gəl düşməyin amma. Ay da düşmədi. Düşmədi, alınmadı. Bu arada diktatoru dəyişəcəyəm. Diktator deyirəm. Ümid edirəm əvvəlin diktator deməmişəm. Korpusun adı Titandır yəni. Diktator seçəklər. Belə diktator yaxşıdır. Hə, so, belə oynaya bilərik. So, əla pro oyuncuyum. Qutardı getdi. Gəlin görək millət, çıxın görək qabağıma. Diktatoru seçmişəm. Diktatorumuz şəkil önümüzdən çəkilin. Burada türkçəyə keçdim. Amma yəni də belə şeylər ola bilər. Aha, ayda sən niyə... Millət, bu şaftı mən başa düşməmişəm. Mütləq bunu şərhlərdə yazın. Yəni şaft necə iki dəfəyə vurur? Yəni əvvəl bildiyimiz şaft gərək polnu güc yığaydı ki, yəni rəqibi öldürə biləydi. İndi iki şaft belə deyil yəni. Bildiyiniz iki güllə vurursa yox, oyuncu yerə sərilir. Bu arada 3 çox az olduğuna oyuncu da 3-ü çox istifadə eləmək istəmirəm. Bir dən bura mina qoyaq, gəl görək. Minadı qoydum, boş-boşuna qoydum. Olsun minamız dəhşət dərəcədə çoxdur, 12 mina nədir ay qardaş. Mina sonsuzdur ya, ayda minaya özümüz düşdük. Okey, gəlin görək. Haradasız? Bu tankın diktatorun xüsusiyyəti nədir ümumiyyətdə? Qabamda diktatorun, özümə deyir ümumiyyətdə, təsirləmir yox mən bildiyim qədər ilə. Aha, sən buradasın, of, of, of. Millət, o necə vurur ya? O tankla necə vururlar? Yəni, mən baş salında bunu. O tankla necə elə dəqiq atış eləyə bilirlər? Yəni, aranızda belə profesionallar var cidden. Yəni, belə profesional varsa, yəni bu profesionallığınızı bəncə başqa şey verin. Bu oyunda o qədər də profesional olmağa bəncə ehtiyac yoxdur. Dərslərdə ya profesional olsanız daha yaxşı olardı. Bu resa... Yəni, oyuna bildiyiniz... Kənarda qalmışam, elə bir oyundan kənarda qalmışam. Bir daha tankı dəyişəcəyəm, tez-tez tankları dəyişdirməyə davam edəcəm. Burada... Dostum, Muşka hanı? Bir dəqiqə. Aha, Muşka götürə bildik. Muşka nə qədər seçirdim, seçilmirdi. Bildiyim qədərilə... Viking silahını götürəcəyəm, amma dəyişdirmək üçün bir dəqiqə vaxt lazımdır. Silahı dəyişdirə bilərəmmi? 3 saniyədir sonra dəyişdirə bilirəm silahı. Silahlar içində nə götürək? Vulkan yox, Ricochet də yox. Qrom da yox, nə götürək millət? Freeze da yox, hə? Mələtə, Ricochetdə qalacaqam. Ricochet qalsın. Ən yaxşı Ricochetdir. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Oh, oh, qəşəng. Narit verdi. Ay da dondurdu ye. Sənə nə deyim, özdə bütün naritlərimi də əlimdən aldı ye. Xüsusiyyətə bu olduğunu bilmirdim, elə bilim qorunma alacam. Qorunma almaq üçün eləmişdim. Normalda yəni. Gə görək, sən bura gəl dostum, pis yerdəsən, pis nöqtəyə gəldin. Arxadan səni vura bir dənə, yox, ay da vurma da, o mənim rəqibimdir yaxın, sən niyə vurursan, 2 saatdir vururam onu. Of, tanklar da bildiyin 2 saniyə ölürlər, daha doğrusu tanklarım 2 saniyədə ölürlər. Ölür, yəni bitir, nə bilim, öldürürlər tankımı, belə desək. Gəl buraya, izi da, cəmatı da mazgil edin bizləri. Aha, şaft, yox. Ay da, şaft, sən necə vurursan belə tez-tez, izi da arxadan can verir. Gəl bura izidar. Ver, canı ver. Ayda, qoymur. Ayda, mən vuracaqdım. Yenə zəhləm gedirdi yəni ki, Hunter'in overdrive-ına nifrət edirəm. Gəl görək shaft. Shaft səndən acıqlıyam səndən. Millət gördünüz, yəni hər dəfə bir nəfər mənim kilimi uğurladı ya. Gördünüz özünüz. Yaxşı, davam eləyək. Millət, bu bölüm bilirəm ki, dəhşət şikayətli bölümlərdən biri oldu. Onsa çox şikayətlənirdim, çünki oyunu tam olaraq tutmadığımdan hələ ki o qədər yaxşı oynamıram, amma düşünmürəm ki, yaxşılaşa biləcəyimi. O da ancaq videodan videoya girdiyim üçün o qədər də yaxşı olacağımı düşünmürəm, amma yenə də yəni, daha da yaxşı ola bilərəm də videoda az da olsa təcrübələnirəm, yeni şeylər öyrənirəm. Həm də mənə yazırsınız, yazmağa davam edin, yeni şeyləri bilmək istəyirəm və bütün, necə deyirlər, şərhlərinizi oxuyuram. Nədir? Crash down. Aha. Bu nədir? Ümumiyyətlə bu nə modudur belə? Gedib onların bayrağını götürməli, yoxsa kontrolün toçuq eləməliyik oranı. Tam olaraq başa düşmədim, amma gedib öyrənərik indi bu moduda. Burada fərqli modları girməyə davam edirəm. Oo, bu nədir? Ailə bildim konteyner gəlir. Sevmişdim ümumiyyətlə.
Okey, burada məncə gold atmağın vaxtıdır. Yəni buradakılar o qədər də güclü deyillər deyəcəydim. Rikoşet məni burada məhv elədi. Gəlin goldu basaq bir dənə. Aylaq sonra goldu basaq. Gold gəl görək. Goldu basdı millət. Aha, aha, kim vursan? Bizim dostumuzu vurmağa çalışma. Sən bittin, bittin dostum. Rikoşet, rikoşet, elə şeylər eləmə. Lazım deyil, beynivə ziyandır yaşıl. Burada öz şeyimi, necə deyirlər? Öz goldumu tapıram. Hara düşür? Ayda millət, goldu tapa bilmədim. Ayda. Hayf. Yəni fikirləşirdim ki, mənə daha yaxın yerə verər. Elə bir şey də yoxdur da. Okey, bir dənə də gold salacağam. Görək bu hara verəcək. Burada full item var. Oyun bitməz ümid edirəm. Yaxşı, goldu salaq, sonra oyun bitirsə bitsin. Bir dənə də gold salırıq. Full narit elədik. Gedə görək. Hara verir, hara verir. Görmürəm. Görmürəm. Ayda, gold. Sən hara düşürsən axı. Heç bir yerdə görmürəm goldu. Gəl görək, Twins rikoşet nə idi? Millət bu goldu da qaçırdı mə. Of, Orxan, mənə üzr say. Yəni, goldu tapa bilmirəm yerinə. Bir dənə daha atacağam və bu qədər, çünki mən o qədər də yaxşı deyiləm gold götürmə mövzusunda. Bu arada növbəti oyunda atacağam. Millət, otaq kartı olsaydı, otaq açıb özüm götürərdim. Bu daha yaxşı olardı məncə normaldan. Çünki bildiyiniz goldları başqasına hədiyə eləyirəm, yəni. Aha, aha. Qalxanı da götürüb, ölmək də bilmir. Yaxşı, bir dənə də oydu. Burada o qədər böyük xəritədir ki, gəl indi buradan goldu tap da. Nəsə, əsas odur ki, adımız çıxır ki, biz də gold salırıq. Özə Azərbaycan adı altında, oyuncumuzun, yəni nikimizin də adı Azərbaycandır. Patriot olduq, getdik də yəni millət. Aha, burada Juggernaut modudur, kimsə Juggernaut olacaq. Yəni, Juggernautu öldürmək lazımdır. Sən də mazgı elədin, mənim dostumu niyə vurursan, sən? Bax, şey. Aha, Juggernaut oradadır millət, o bizim Juggernaut, amma göy Juggernaut tapmaq lazımdır. Gedək göy Juggernautu tapaq bir dənə görə, haradasa öldürək biz Juggernaut olaq. Burada Smokey mənə arxadan-arxadan vurmağa çalışır. Smokey, haradasan sən? Ayda, Smokey'ni də tapa bilmirəm, yəni bildiyiniz arxadan vurmağa davam edir. Smokey, aha, aha, yox, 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 dostum, mənə vurma. Aha, mən öldürdüm, əla. Sən də gəl bura, deyəcəkdim, arxadan kimsə vurdu bizi. Bizim Juggernaut ölür, Juggernaut ölsə mən olacam, Juggernaut ölsə mən olacam, ayda, mən olmadım. Ölə momentdə yazılan şərhə görə mən olurdum Juggernaut. Sizin aranızdan biriniz yazmışdı. Yəni dediyim kimi, şərhlərinizi oxuyuram, dəyərli şərhlərinizi yazmağı unutmayın, dostlar. Aha, can basacağım birazdan, qarşıma ilk rəqibdə də. Bir də bunu yazmışdınız ki, biri rəqib səni vurursa, əgər can bassan belə, can full artmır yəni. Belə bir şey var idi. Gəl görək, gəl görək. Ayda, özümü tutdu ya. Ay, səni narit istifadə eləyərdim ən azından. Can istifadə eləməsəm, nariti gərək istifadə eləyərdim. Onun da canı bildiyiniz full azdır ya, yəni. O, bir dən buradan vuraq yandan-yandan. Burada üçüncünü atmadım mən bildiyim qədərinə qoldu. Çünki atmağa da riskə girmək istəmirəm. Hamıda narit deyə, hamıda narit deyə. Naritin haradan tapırsa siz. Bizim Juggernautun yanında narit istifadə etsəm narit verəcək ona. Maraqlıdır. Gəl görək. Gəl görək. Verdi. Yox, vermədi. Burada canı yığaq. Çünki narit istifadə elədim. Daha doğrusu overdrive istifadə elədim. Ayda, millət. Məndə deyə problem. Yəni, oyuncuya üstünə atırdım. Amma oyunda deyilmiş problem. Yəni, bildiyiniz məndəymiş. Aha, rikoşet yoxa Railsaya. Nə əlaqə rikoşet. Oydu, tək atırım. Orxan, məncə sən öz qorumalarını dəyişdirməlisən. Shaft o qədər çox deyil oyunda. Üstə gəl, Agnomiot seçmişsən. Agnomiot da çox deyil. Railsayla elə, nə bilim, Railsaya mütləq şəkildə seçməlisən. Railsaya hamını oynayır yəni. Railsaya hamı oynayır. Oyunun bitməyini 3 dəqiqə qalıb, amma heç bir komanda xal yığmayıb, bizim Juggernautda, onların Juggernautda da ölməyib. Burdan bir də arxadan-arxadan biz öz Juggernautumuzu qoruyaq əsas, öz vəzifəmizi yerinə yetirək, öldürdük bunu, əla. 2 basaq, bir dənə burada can var, kimsə gəlsə can basacam. Bir dənə altın da basaq, qoldumuzu salaq bir dənə. Hara verdi qoldu? Qoldu hara verdi, heç bir təsəvvürüm yoxdur. Bu Railsadı mənə haradansa arxadan-arxadan vurmağa çalışır. Gold hardadır? Ayda, gold oradadır millət. Getdi, getdi, getdi. Ayda, hamı da golda gedir. Yaxşı olmadı. Golda getmə, götürmə goldu. Ayda, rəqib götürdü özə.
Heç olmasa bizdən birisi götürəydi da. İcazə verərdiniz bizdən birisi götürəydi. Qolda atıram, yəni... Nə bilim, aaa, Juggernaut mənəm. Millət, Juggernaut mənəm. Bir dəqiqə nişan alaq. Ayda, bu idarə eləmək mənim üçün çox çətindir. Bildiyiniz elə bil tərsinə idarə eləyirəm də. Getdi yə. Gözləyin, gözləyin, gözləyin. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, mən burada gizlənəcəm. Heç kəsin məni öldürməsinə icazə vermək istəmirəm. Ayda, tam da nişan almışdım hə. Of, of, of. Mənə qoruyun millət. Aha. Artıq overdrive var, gəl bura indi. Aha. Millət. Ay da millət vuracaq məni. Bir halda mənfi deyil. Yəni Juggernaut'un canı çox tez gedir axı millət görürsüz. Canı uçur ya bildiyiniz. Bu Twins'teki mazgı ilə deyib. Juggernaut da millət idarə eləyə bilmirəm. Səbəbi də ki çox açıqdır. Yəni bildiyiniz tərsinə də elə bir tank. Tankın qabaq hissəsi bildiyiniz balaca olmalıdır. Aha. Bu rütbəsi azca öldürmüşdü bizi az qalsın. Bizim ay da gəlir. Rəqib Juggernaut gəlir. Yox, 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 yox. Ay səni. 5-1 oldu ya shot. Bildiyiniz Juggernaut'u kimə versələr? Birinci Juggernaut'umuz. Aha, Juggernaut məndədir millət. Aha. Bura görək. Getdi, getdi, getdi. Vurduq. Sən də gəl görək. Oy. Kim vurdu məni? Hansı şərəfsiz vurdu? Aha, can götürə bildik. Bu yaxşıdır. Bax görək. Lazerinə baxıram. Burada şey yoxşadı ya bu. Avenger kinosunda var ya. Belə lazerinə zaten nişan alır. O tema yoxşadı ya. Oy, oy, oy. Mənə vurma, verin, vurma. Şaftdan qorxuram. Arxadan da vurmayın, arxadan da vurmayın. Bir də ay səni overdrive istifadə eləməyə çox az qalmışdı. Nəsə dostlar, bu videomuzdan da bu qədər. Gələn Tank Online oyunlarında görüşənə dək sağ olun, salamat qalın dostlar. Oyunsuz qalmayın.